Paşinyan hakimiyyəti savaş meydanındakı növbəti ağır məğlubiyyətdən sonra indi həm də daxili siyasi mübarizə arenasında çıxılmaz vəziyyətə düşüb. Məsələ ondadır ki, baş nazir Paşinyan Azərbaycanla sülh sazişini imzalayacağını açıq mətndən bəyan eləmişdi. Eyni zamanda Erməni baş nazir vurğulamışdı ki, onu özünün başına gələcəkləri deyil, məhz Ermənistanın taley düşündürür. Ancaq baş nazir Paşinyan bu açıqlamasından çox qısa zaman ərzində imtina etməli oldu. Hətta bəyan etdiyi heç bir sənəd imzalamaq niyyətində deyil. Səbəbsiz çox sadədir. Erməni baş nazirin imza açıqlamasından dərhal sonra revanşist radikallar vəziyyəti qorışdırdılar. Parlamentin ətrafında gərginlik yaratdılar. Nəticədə elə bir situasiya yarandı ki, baş nazir Paşinyan Ermənistanın taleyi deyil, məs özünün başına gələ biləcəklər barədə düşünmək məcburiyyətində qaldı. İndi belə anlaşılır ki, Erməni toplumunun panik vəziyyətində olmasından istifadə edən revanşist radikal siyasi dairələr Ermənistan ordusunun savaş meydanında növbəti dəfə darma- ənilməsini öz maraqlarını reallaşdırmaq üçün bir fürsətə çevirməyə çalışır. Əslində onların bununla bağlı təcrübəsi də olmamış deyil, çünki revanşist radikallar 44 günün savaşdakı məğlubiyyətdən sonra da Paşinyan hakimiyyətini devirməyə cəhd etmişdilər. Ancaq Ulaqbaşı Nazerinin Kolpacinyan müxtəlif siyasi manevrləri ilə öz hakimiyyətini qorumağa nail olmuşdu, ancaq indi Paşinyan hakimiyyətinin vəziyyəti daha acınacaqlıdır. Çünki vaxtilə Erməni baş naziri öz hakimiyyətini qorumaq üçün müəyyən müddət Rusiya'ya sığınaraq Kremlin dəstəyini də almağa nail olmuşdu. Bu dəfə isə situasiya əvvəlcindən qat-qat qərizdir və bunda Rusiya-Ermənistan münasibətlərinin indiki durumunun birbaşa təsiri mövcuddur. Məzəlandadır ki, son vaxtlar Paşinyan hakimiyyəti Rusiyana münasibətləri ciddi şəkildə gərginləşdirən addımlar atıb. Hətta münasibətlər o qədər çorlanıb ki, indi Kremldə Paşinyan hakimiyyətinin devrilməsində maraqlı görünür. Paşinyan hakimiyyətinin Rusiyadan uzaqlaşıb yaxınlaşmağa çalışdığı Amerika və Qərb insə Ermənistanda strukturlaşmış siyasi müdaxilə mexanizmləri demək olar ki, yoxdur. Rusiya isə revanşist radikallarla daxil olmaqla Ermənistanda əksər siyasi qüvvələrə nəzarət və təsir edə bilər. Bütün mulları nəzərə aldıqda Paşinyan hakimiyyətinin devrilə biləcəyi qətiyən istisna deyil. Ancaq bir önəmli məqam da var ki, baş nazir Nikol Paşinyan kifayət qədər hiyləgər bir siyasətçidir, yəni o yenidən mövcud vəziyyətdən hansı siyasi manevlərlə çıxa bilər. Təbii ki, Baş nazir Pashinyanın öz hakimiyyətini qoruya bilməsi müəyyən mənada Azərbaycanın maraqlarına cavab verir. Çünki Erməni baş nazir ölkə daxili təzyiqləri aşa biləcəyi təqdirdə Azərbaycanın dikt etdiyi -di şərtlərlə sülh sazişinin imzalanmasına hazır görünür. Baş nazir Pashinyan praqmatik siyasətçidir və anlayır ki, Ermənistan dövlətçiliyinin yalnız Azərbaycanla anlaşmaqla, sülh sazişini imzalamaqla xilas etmək mümkün ola bilər. Həc salda güclü Azərbaycanla əbiy siyasi qarşıdurma zəyif Ermənistanın geosiyasi xəritədən silinməsi ilə nəticələnə bilər. Digər tərəfdən rəsmi Bakı indiyə qədər Paşinyan hakimiyyəti ilə sülh danışıqlara aparıb Bir çox məqamlar üzrə anlaşma etimalları da yaranıb və prosesin davam etməsi üçün baş nazir Nikol Paşinyanın hakimiyyətini qoruya bilməsi daha sərfəli variant kimi görünür. Çünki Paşinyan hakimiyyəti devriləcəyi təqdirdə, o böyük ehtimalla radikal revanşçı siyasət düşərgə vəziyyə bilər. Bu düşərgə isə daha çox populizm və uydurma erməni iddiaları üzərində fokuslaşıb. Yəni Ermənistanda revanşçı radikallar hakimiyyətdə olarsa, az qala hər şey yenidən başlamağa ehtiyac yaranı bilər. Məcəllə ondadır ki, ilk növbədə erməni revanşist radikallara reallığı anlatmaq üçün Azərbaycanın yenə də dəmir yumruq təlimini bir neçə dəfə təkrarlaması lazım gələcək. Məs dəmir yumruq təlimindən sonra erməni revanşist radikallar da Paşinyan hakimiyyətinin indi tutduğu mövqeyə qayıtmaq olacaq və məcbur qalıb Azərbaycanın diktə etdiyi şərtlər üzrəndən sülh sazişini imzalayacaqlar. Digər bir şey, yekun nəticə baxımından Ermənistanda hakimiyyətdə hansı qüvvənin olması Azərbaycan üçün prinsipi ol əhəmiyyət daşımır. Ancaq sadəcə zaman ikisinin qarşısının alınması baxımından baş nazir Nikol Paşinyanın öz hakimiyyətini qoruya bilməsi daha çox sərfə ola bilər. Hər halda rəsmibaxer Erməni revanşistlərə dəmir yumruq təlimi keçməyə sərf etdiyi vaxtdan Azərbaycanın inkişafı üçün istifadə edə bilərdi. Hələ isə baş nazir Paşinyan hakimiyyətini itirmək və ya ümumiyyətlə fiziki cəhtdən arıdan götürülmək təhlükəsi qarşısında revanşistlərin təsiri altına düşməyə başlayıb. Bu baxımdan Paşinyan hakimiyyətinin radikal düşərgənin öhdəsindən nə vaxt və necə gələ biləcəyi olduqca böyünə həmdəşiyə. Hörmətli izləyicilər, Türkiyəli professor Qafar Çağmaqlı deyir ki, Ermənistan faktiki olaraq Qarabağ Ermənilərinin məsələsinin istədiyi kimi həll edilməsinə nail ola, həmcilə bu məsələni Azərbaycanla süz sazişinin bir maddəsinə çevirə bilmir. Məsələni beynəlxalqlaşdırmaq və Minsk qrupunu diyjəltmək, Avropa Birliyini də bu işə qoşmaq təşəbbüsləri də hələ ki nəticə vermir. Amma ümidini üzbəri və danışıqları sülh prosesini gedişdirməklə nə vaxtsa vəziyyətin dəyişəcəyini fikirləşir. Rəsmi iravan beynəlxalq birliyi daha çox bölgə məsələlərinə cəlb etmək üçün Azərbaycanı provokasiyaya çəkir. Son 2 gündə Ermənistanın müraciət etmədiyi qurum ölkə qalmayıb. Məsələn, BMT Təhlükəsiz Şurasına çıxarılmasına belə nail oldular. Məncə onun cəsarətinin arxasında bu məram var. Rusiyanın təsir imkanlarının azaldığı bir dövrdə belə bir addımın atılması da Erməni siyasi biclidir və inanmıram ki, o Rusiyanı bölgədəki varlığından çəkindirə biləcək. Rusiya o dərəcədə zəifləməyib ki, Cənubi Qafqazdakı maraqlarından əl çəksin. Rusiya bunun fərqindədir. Ermənistanı Qərbə qapdırmamaq üçün yaxın vaxtlarda tədbirlərini görəcək. Nikol başa-baş yanınsa siyasi peşəkarlığı küsədən gəlib. Azərbaycan və Türkiyənə münasibətlərin qurulması, sülh prosesi, kommunikasiya xətlərinin açılması kimi ciddi məsələlərdə bir-birini təqzip edən açıqlamaları onun siyasətçi kimi zəyif olduğunun göstəricisidir. Son davranışları da sübut edir ki, Nikol hadisələri qiymətləndirmək qabiliyyətinə də malik deyil. Ermənistan elə bir ölkədir ki, orada gözlənilənlər senaris əvvəlcədən yazılan və gözlənilməyən hadisələr olur. 2022-ci il boyu Yerevanda mitinqlər keçirildi. Müxtəlif qruplar istəklərini küçədə ifadə edə bildilər, amma bu mitinqləri böyüdüb hakimiyyəti sarsıdacaq səviyyəyə gətirə bilmədilər. Çünki onun senarisini hakimiyyət kulissələrində yazmışdılar və bu mitinqlər Nikolun xeyrinə işlədi. Zənnim ki, Ermənistanla Azərbaycan arasında yeni bir müharibənin alovlandırılması Rusiyanın marağında belə ola bilər ki, O Ukraynədəki məğlub durumunu və diqqəti başqa bir səmtə yönətsin. Bu da az ehtimal edilir. Qərb ölkələri də Rusiyanı regiondan çıxarmaq üçün münasib fürsət kimi burada eskalasiyanı uyğun variant hesab etmirlər. Bu müharibə daha çox Ermənistan üçün cəlbedici ola bilər. O, çoxdönbəri siyasətini Qərbin bölgəyə daha aktiv şəkildə gəlməsi, müdaxiləsi üzərində qurub. Amerika, Fransa və qonşu İran bir qədər kənarda qaldıqlarında istəyirlər ki, vəziyyət gərginləşsin. Ermənistanın sülh prosesinə başlamasının bir səbəbi Qarabağdakı Ermənə halı ən bağlı düşündüyü siyasətin həyata keçməməsidir. Rus sülhməramlı kontingenti buna zaman-zaman icazə verir ki, Azərbaycanı təzyiq etsin. Bu mitinqlərində Ermənistan tərəfindən həmin məqsədlə edildiyi aşkardır. Azərbaycan ölkə içində sabitliyin pozulması faktını əsas gətirərək bölgeyə müdaxilə edə bilər. Öz ərazisindən terror əməliyyatları keçirə bilər və gec-tez bunu etməlidir. Çünki 10 Noyabr sazi ilə nəzərdə tutulan öhdəliklər hələ də yerinə yetirilməyib. Qanunsuz erməni silahlı birləşmələri hələ də Azərbaycan torpaqlarından çıxarılmayıb. Azərbaycan anti-terror əməliyyatlarına başdarsa, ona qarşı dünyanın indiki tərkibisi bu dərəcədə olmayacaq. Əlimizdə əsas və separatçılıq ortadan qaldırılmalıdır. Silahlı birləşmələr lazizləşdirilməlidir. Azərbaycan öz suveren dövlət hüquqlarını nə vaxtsa bərpa etməlidir ya yox. Rusiya sülh məramlarının missiyası əhalinin təhlükəsizliyini təmin etməkdir. Azərbaycanın əhali ilə işi yoxdur və dəfələrlə bəyan olunub ki, bu ərazilərdə yaşayan ermənilərə Azərbaycan vətəndaşlığı bağlanır. Elə həmin qanunsuz zərbə birləşmələrindən, separatçı ünsürlərdən, terrorçulardan onların özlərinin qorunmağa ehtiyacı var. Başən yan dünənci xalqa səslənişində bir daha dedi ki, biz Azərbaycana Zəngəzurdan koridor verməyəcəyik. Ola bilsin bu xalqı sakitləşdirmək üçündür amma bu adamın həmin məsələ ilə bağlı ziddiyyətli bəyanatları da göstərir ki, həmin koridoru almaq üçün Azərbaycan başqa tədbirlərə əl atmalıdır. Ən məqbulu Laçın koridorunun bağlanmasıdır. Belə bir durumda Ermənistan məcbur olub həmin koridorun açılmasına gedəcək. Laçın yolu da 10 noyabr razlaşmasına əsaslanır, Zəngəzur koridorunun açılması da. Azərbaycan bu iki nəqliyyat xəttinin eyni olduğunu, eyni məqsədlərə xidmət etdiyini önə sürməldir açıq və qəti şəkildə deməlidir ki, Zəngəzur açılmayacaq sallaçında bağlanacaq. Onu da baxaq görək Paşinyan nə deyəcək. Xəbərləri 100% təbii doğma çay, Azər çay təqdim etdi.